Milli Məclisin deputatı Musa Quliyev deyib ki, operativ qərargahın may ayının sonu, iyun ayının əvvəllərində quru sərhədləri açmaq, gediş-gəlişi bərpa etmək fikri var. Deputat artıq sərhədləri açmağın mümkün olduğunu bildirib. Azərbaycanda əsasən yay ayları turizm sezonu sayılır. Turistlər də öz işlərini planlamalıdırlar. Əlaqələr möhkəmlənməli, insanlar digər ölkələri işləri ilə əlaqədar getməli, iş adamları bura gəlməlidirlər. Rusiya, Türkiyə ilə insanlarımızın əlaqələri var. Onların gediş-gəlişləri yaxşılaşdırılmalı, rahatlanmalıdır. Mən hesab edirəm ki, daha bir təhlükə yoxdur. Qonşu ölkələrdə də pandemiya sona yetmək üzrədir. Məncə, sərhədləri açmaq olar. Faiz vaxtına bəzi hallar təkrar olunmasa, artıq biz pandemiyadan qurtarmış sayılacağıq. Musa Quliyevin sözlərinə görə, ölkədə karantinin müddətini uzatsalar da, quru sərhədlərini müəyyən variantlarla açmaq olar. Karantini uzada, amma sərhədləri aça bilərlər. Sərhəddə tibb məntəqələri yoxlamalar təşkil edə bilərlər. Yəni, bunun variantları da var. Sərhədi tam qapatmaq yox, yarı açıq rejimədə keçirmək olar. Qeyd edək ki, Azərbaycan 2020-ci ilin martından etibarən koronavirus pandemiyası ilə əlaqədar quru sərhədləri bağlayıb. Səfərlər 2 ildir ki, hava nəqliyyatı ilə reallaşır. Ölkədə yoluxma sayının azalması ilə əlaqədar bir çox məhdudiyyətlər aradan qaldırılsa da, hələ də quru sərhədlər qapalı qalıb. Nazirlər Kabinetinin yanında operativ qərargahın yaydığı məlumata görə 11 mayda koronavirus infeksiyasına 13 yeni yoluxma faktı qeydə alınıb. Aktiv xəstə sayı isə 70 nəfərdir. Qeyd edək ki, dünya mətbuatı da ölkəmizdəki yoluxma sayının azalması ilə bağlı materiallar dərc edib.